Bu sizinlə bölüşmək istədiyimiz əsas xəbərlər idi. Digər maraqlı istiqamətlərə də keçid alacağıq. Fidan, xatırlayırsanızsa bir neçə gün bundan qabaq biz elə canlı yayımda vurguladıq ki, Bakıda bal yarmarkası keçirilir və bu dəfəki yarmarkanın özəlliyi də ondan ibarət idi ki, Kəlbəcər balı. Bəli, çoxdan da həsrətində olduğumuz Kəlbəcər balı nəhayət ki, yarmarkalarda alıcılara təqdim edilirdi. İndi bu barədə biz həmkarımızdan soruşacağıq. Təkcə Kəlbəcər balı yox, ümumiyyətlə yarmarka planlaşdırıldığı kimi keçir, yoxsa yox, nə vaxta qədər davam eləyəcək? Bütün bu suallara cavab almaq üçün Nərmin Kərimdən cavablar gözləyirik. Hər vaxtın xeyri olsun, Nərmin. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Fidan. Nərmin, artıq Rəhman qeyd elədi, bal yarmarkası bir neçə gündə keçirilir. Bizim üçün maraqlı olan məqamlar var. Həm yarmarkada, ümumilikdə digər ballara da tələb nə dərəcədədir? Ümumiyyətlə, hazırda müşahidələrə nəyə deməyə əsas verir? İnsanlar gəlib gedirlər və bir də xüsusilə vurğulayaq, Kəlbəcər balına maraq nə dərəcədədir? Fidan, vurğulayım ki, artıq ayın 20-sindən start verilib, belə deyək, bal yarmarkasının keçirilməsində pandemiyadan sonra, yəni 2019-dan sonra bu ilkdir ki, belə bir bal yarmarkası keçirilir müxtəlif bölgələrdən olan arıçılıq məhsulları. Bu bal yarmarkasında təmsil olunur. Özəlliklə sən, belə deyək, bir məqamı vurğuladın, daha doğrusu Rəhman da ilə sən də bir məqamı vurğuladınız ki, bu il fərqli olaraq Kəlbəcər balı, eyni zamanda Laçın balı, yəni Qarabağ balı təqdim olunur. Bundan başqa, digər bölgələrdən olan arıçılıq məhsulları da var və deyim ki, həftənin ilk günlərinə nisbətdə, yəni həftə iş günlərinə nisbətdə həftə sonu daha çox alıcılıq qabiliyyəti var və bunu belə deyək, bazarda olan səs-küydən də eyni zamanda belə deyək, görüntülərdən də görmək mümkündür ki, indi, yəni həftə sonu alıcılıq qabiliyyəti daha yüksək sayılır. Amma ümumən belə deyək, arıcılıq məhsullarına maraq varmı? Bu arada istəyərdim fermerlərdən biri ilə həm söhbət olaq. Hər vaxtınız xeyir olsun. Gəncə arıcısı Verdiyev Füzuli. Necə də alıcılıq qabiliyyət? Bu günlər həftə sonu olduğu üçün alıcıların sayında artım hiss olunur və alış-veriş məhsul satımı da artıqdır. Və bugünkü gündə yəqin ki, gün ortadan sonra daha da canlanma olacaqdır. Hər həftənin, ümumiyyətlə, neçə illərdə mən bu satış yarmarkasında iştirak edirəm. Həftə sonları alıcıların sayı daha artır. İş gün olmadığı üçün daha çox olur. Səhər, yəqin ki, biraz da əhalinin sayı artacaqdır. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq sizə. Bəli, Fidan və Rəhman və ümumən belə deyək, Kəlbəcər malına maraq varmı? Bu barədə istəyərdik rəsmi məlumat alaq. Ümumiyyətlə, həftənin ilk günlərində, eyni zamanda həftə sonu nə qədər alıcılıq qabiliyyəti var? İstəyərdik bu barədə bizimlə birbaşa canlı bağlantıda olan Aqrar Tədarük və Təcrizat Aşıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Qalib Bəhramov bizə ətraflı məlumat versin. Eyni zamanda, belə deyək, yarmarkanı onunla birlikdə gəzməyə çalışaq. Buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir. 20 noyabrdan, artıq 20 oktyabrdan etibarən Kənd Təsərrüfat Nazirliyi və Azərbaycan Arıçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə Bal Yarmarkası Gənclik Metro Stansiyasının yaxınlığında fəaliyyətə başlayıb. Yarmarkanın ilk günlərindən etibarən, yarmarkaya maraq böyükdür vətəndaşlar tərəfindən. Belə ki, ən çox maraq ötən 3 gün ərzində Kəlbəcər və Laçın ballarına olub. Bu da təbiidir, çünki vətəndaşlarımız illərlə, həsrətlə bu günləri gözləyiblər və bu günlərin olması üçün biz də vətəndaşlarımız qədər şadıq. Həmçinin qeyd etmək istəyərdim ki, burada bal və digər arıcılıq məhsulları yanaşı, məsələn, burada tibbi əhəmiyyətli arıcılıq məhsulları da satışa çıxarılır. Onlar da vətəndaşlar tərəfindən kifayət qədər maraqla qarşılanırlar. Burada arı südü, daha sonra mum güvəsi, prepolis və digər arıcılıq məhsullarının da satışını yəqin ki, özünüz də əyanə olaraq gördünüz. Onu da qeyd etmək istəyərdim ki, yarmarkada hal-hazırda 250 arıcı öz arıcılıq məhsullarının satışını həyata keçirilir və ümumilikdə 120 tona yaxın bal və digər arıcılıq məhsullarının satışı həyata keçirilir burada. Və 7 noyabr tarixinə qədər bal yarmarkası Gənclik Metrosunun yaxınlığında öz fəaliyyətini davam etdirəcək. Bir vərə vurğuladınız mı? Xüsusi bir say, statistika aparılır mı alıcılıq qabiliyyəti eyni zamanda məhsulların sayına bağlı? Təəssüf ki, hal-hazırda belə bir statistika aparmaq mümkün deyil. Çünki bazar hal-hazırda fəaliyyətdədir və hər gün saat səhər saat 9-dan etibarən axşam saat 7-yə qədər fəaliyyət göstərir. Ona görə də bu cür statistika yekunda artıq bal yarmarkasının yekunlaşma işləri aparıldığı zaman aparılacaq və ictimaiyyətdə də bu barədə məlumat veriləcək.
Çok teşekkür ederim Galip Məlim, etraflı məlumat için. Fidan ve Rehman bizim size çatıracaklarımız bundan ibaret idi. Buyurun, əlavə suallarınız varsa eşitməyə hazırıq. Çok sağ ol Nermin, minnettarıq sənə. Belki de hafta ərzində bu yarmarkadan xəbərsiz olan insanlar var idi. Hafta sonu da eğer evdəsizsə, başka bir işiniz yoksa, Gənclik metrosunun yanında bal yarmarkasıdır hazırda. Xüsusən də Kəlbəcər ve Laçın balı elde eləmək istəyirsinizsə, buyurun yarmarka.